İşdir şikayətdir Qəbələyə yay gəlib çıxa bilsə, bu evdə sizin xidmətinizdə olacaq. 10 nəfərlik hovuzu olan böyük 65 sotda yerləşən əsl kənd bağ evidir. Deməli, Qəbələ rayonu Vəndam qəsəbəsində yerləşir. Əlaqə üçün 010 101 02 02 055 206 90 26 nömrəmlə əlaqə saxlaya bilərsiniz. Geniş bağı olan həyətlərdəndir. Xatırladım ki, belə həyətlər Qəbələ rayonunda çox azdır. Demək, evimiz günlük kirayə məqsədi üçün fəaliyyət göstərir. Deməli, evimizin bilyardı var, görürsünüz. Asudə vaxtlarınızı bilyardla dəyərləndirə bilərsiniz. Televizoru var, internet dəstəkləyən televizordur. İnterneti var, pianosu var, 4 yataq otağı, 2 sanitar qovşaq, 2 mətbəxdən ibarətdir və geniş bağı var. Uşaq attraksiyonları da nəzərdən qaçmayıb, hər uşaqlar üçün də oynamağa uşaq attraksiyonları hazırlanıb. Xatırladım ki, yay gəlib çıxmaq bilmədiyi üçün deməli, Qəbələdə hal-hazırda belə evlər fəaliyyət göstərə bilmirlər. Xatırladım ki, belə səliqəli, təmiz evlər çoxdur, boldur, sadəcə fəaliyyəti yayın gəlməyindən asılıdır. Bu isə qırmızı rəngdə olan hovuzumuzdur. Burada lejankalar üçün yer var, bura mətbəx üçün yerdir. Tam hazırlanıb sizin xidmətinizdə olacaq. Yay gəlib çıxsa, işdə şikayətdir, ideal evlərimizdən biridir. İzləmədə qalın.